Və sonda Fransa və İsveçrəli neyrocərrahlar implantlar vasitəsilə fiziki məhdudiyyətli şəxsin beynini və onurğa beynini birləşdirib. Texnologiya vasitəsilə insanın fikirlərini nəzarətə alınaraq lazım əmrləri əzalara ötürür. Həmin texnologiyanın necə işlədiyi yeriməyi yenidən öyrənən bir şəxsin hekayəsi barədə daha ətraflı növbəti sürətdə. Mən Gert Jan Boskamam. 12 il əvvəl qəzaya düşərək onurğa beynimi zədələdim. Buna görə də ayaqlarım hərəkət edə bilmir. Ancaq elm və texnologiyanın inkişafı Oskam kimi insanlar üçün şans yaradır. Oskamın beyin və onurğa kanalına implantlar yerləşdirilib. Sinir sisteminin hissələri arasında sanki körpü yaradılıb. Gəzmək üçün beynimiz onurğa beyninin hərəkəti idarə etməkdə məsul olan bölgəsinə əmir göndərir. Onurğa beyni zədəsi ilə bu əlaqə kəsilir. İdeyamız ondan ibarət idi ki, bu əlaqəni yenidən quraq. Alimlər bunun üzərində artıq 10 illik işləyir. Artıq nəticələri görmək mümkündür. Siqnalların beyindən ayağa ötürülməsi tamamilə sağlam insanda olduğu kimi cəmi 500 millisaniyə çəkir. Əməliyyatdan sonra pasientimiz ilk növbədə beyin siqnalları ilə işləmə öyrənməlidir. Biz isə onurğa beyinə düzgün əmrləri qəbul etməyi necə öyrədəcəyimizi anlamalıyıq. Bu proses uzun çəkmir. Cəmi bir neçə seans və insan artıq ayağa qalxmağa cəhd edə bilər. Məqsədinə doğru hər gün kiçik addımlar atan Gert isə bununla bağlı təcrübəsini bölüşür. Within 5-10 minutes 5-10 dəqiqə ərzində ayaqlarımı idarə etməyi öyrəndim. Beynimdəki implant sanki ayaqlarımın hərəkət etdiyini başa düşürdü. Ona görə də bu yaxşı nəticədir. Aylardır davam edən zihni və fiziki hazırlıqdan sonra Gert pilləkəni qalxa bilir. Ancaq qəhrəmanımız bununla kifayətlənmir. İndi ayağa qalxıb ətrafa baxa bilirəm. Əvvəllər bu məni narahat edirdi. Hazırda mənim məqsədim əl arabası ilə qapalı məkanlarda gəzməkdir. Neyrocərrahlar deyir ki, bu hələ ilk addımlardır. Oskam isə ümid edir ki, onun uğurlu təcrübəsi gələcəkdə minlərlə insana kömək edə bilər.